Amiya salam. Bugünkü videomuzda Qarabağın UEFA Konfrans Liqasında ikinci rəqibi olan Omonia haqqında danışacağıq. Onu da qeyd edək ki, oyun 30 sentyabrda Kiprdə baş tutacaq. Kiprin Omonia klubu 1948-ci ildə qurulub. Oyunlarını 23 min nəfərlik GSCP stadionunda keçirir. Klubun rəngləri yaşıl-ağdır. Omonia 2020-2021 il mövsümündə 21-ci dəfə Kiper çempionu olaraq Çempionlar Liqasının ikinci təsnifat mərhələsinə vəsiqə qazanıb. Və burada Xorvatiyanın güclü Dinamo Zagreb klubu ilə qarşılaşmada hər iki oyunda məğlub olub. Maç po məğlubiyyətdən sonra Omonia klubu UEFA Avropa Liqasına ünvvar olanıb. Burada 3-cü təsnifat mərhələsində çətinliklə Estoniyanın Flora klubunu məğlub edib, lakin play-off turunda Belçikanın Anderweb klubuna məğlub olaraq UEFA Konfrans Liqasının qrup mərhələsinə vəsiqə qazanıb. Qeyd edək ki, ümumiyyətdə Omonia klubu 33 dəfə Avrokubuqlarda iştirak edib. Umoniya klubu indiyədək 21 dəfə Çiper çempionu, 14 dəfə ölkə kubuğunun qalibi və eyni zamanda 17 dəfə ölkə super kubuğunun da qalibi olub. Klub heyətinin ümumi dəyəri 15 milyon 780 min avrodur. Heyətindəki ən bahalı oyunçu isə Umoniyada icarə əsasında oynayan 1.5 milyon avro dəyərində Nijeriyalı Iyi ATMV Məndir. 25 yaşlı IIA bu sezon Avroliqa da 3 oyuna 2 gol vurmaq bacarıb ki, hər üç gol da penaltilərdən qeyd alınıb. Rəqibin heyətindəki ən təhlükəli oyunçu isə Omono neft balakademiyasını yetirməsi olan 75 nömrəli Loizos Loizotu. Cəmi 18 yaşı olmasına baxmayaraq, yüksək texnika və sürətə malikdir. Avropa liqasının seçimi mərhələsində 4 oyuna 2 gol vurmağı bacarıb. Sürəti və texnikası ilə yanaşı, 1.68 sm boy sayəsində Loiso rəqiblərindən asanlıqla sıyrılmağı bacarır. Rəqib cərmə meydançasında simulyasiya etməyə meylli ilə seçilir. Qeyd edək ki, Loiso'nun bazar dəyəri 500.000 avrodur. Omaniyanın digər qol sahibi isə 20 yaşla yetirməsi olan mərkəz hücumçusu Koklosdur. Statistik cəhətdən Koklos da Loisel ilə eyni statistiyaya malikdir. Eyni ilə o da 4 oyuna 2 gol və 1 asist etməyə bacarıb. Koklos və Loisel oynadıqları oyunlarda bir-birilərini assist edir, hücumlar zamanı bir-birlərini çox yaxşı anladıkları üçün tandem təşkil edirlər. Omonia'nın digər əsas oyunçularından biri isə hücumun arxasında oynayan və qola gedən hücumlar zamanı doğru vaxtda lazım olan yerdə olmağı bacaran 36 yaşlı təcrübəli futbolçu Fotis Papolisdir. Fotis'in 36 yaşı olmasına baxmayaraq, hələ də öz formasındadır. Videomuzun sonuna gəlib çatdıq. İzlədiyiniz üçün hamınıza təşəkkür edirik. Videonu bəyəndinizsə kanalımıza abunə olub bildirişləri də açmağı unutmayın.